Salam, hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində Pasiolkada Metallurq stadionunun üst tərəfində 5 mərtəbəli binanın 3-cü mərtəbəsində konkret 2 otaqlı mənzil satılır. Qiyməti 55 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Hal-hazırda ölçüsünə görə böyük otaq görürsünüz. Balkonu var. Yəni bax bu otağın pəncərəni görmək mümkündür. Otağın o tərəfi balkondur. İndi isə ölçüsünə görə bir balaca kiçik olan ikinci otağa keçirəm. Bax bura deməli ikinci otaqdır. Sol tərəfdə şkaf, böyük bir şkaf görmək mümkündür. Yəni otaqlar böyükdür. Yenidən deməli ikinci otağı göstərəm. Təmiri orta səviyyədən yüksəkdir. Bir neçə yeri nəzərə almasaq. Deməli bu binanın üst tərəfində 28, yəni aşağı tərəfdə Metallurq stadionun aşağı tərəfində 25, 39, 44 nümrəli orta məktəblər. Bax hal-hazırda qapıdan giriş hissəsini görürsünüz. Qapısı dəmirdir. Eyni zamanda bunu da deyə bilərəm ki, Gəncə çayının ətrafında yerləşən, yəni kənarında yerləşən Əminə marketin üst tərəfi də demək olar. Yəni bunu orientirovsun bu cür dedim. Yəni konkretin üst tərəfi deyil, yəni bax bir balaca Metallurq stadionun üst tərəfidir. Bax bu bura deməli hamamıdır, 2 minutqadır, 2 tonluq su bakı var. Bildiyiniz kimi bu mənzillərdə sənət çıxarış olur. Yəni asan xidmətdə alqısaq qeydən sənətdir. Bura isə mətbəğidir. Mətbəğin bax bu cürdür, böyükdür, elə də kiçik deyil. Bax yenidən deməli mətbəğini sizə göstərirəm. Qiyməti 55 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Sizlərə uğurlar.